Bir prezidentin yalan danışması ne demek? Özü de təqdim eləyin. Məmmədov Maksim. Özü de laf da tutaq ki işim var, günü 20 manata işləyirəm. Günü 20 manatdan kim dolana bilər? Heç kəs. Deyir dəmir yumruğum. Deyir dəmir yumruqdan danışır. Dəmir yumruğu vur bu sahibkarın başına. Qoy maaşımızı artırsın da. Və belə olar mı? Mən xahiş edirəm birbaşa İlham Əliyev də. Bunun qabağını əyləsin. Əgər əyləməsə ona çox baha başa gələcək bu. Çox baha başa gələcək. 60 dənə partiya birləşib bir partiya olsa inanışı İlham Əliyev yox idi. Ona görə də deyirəm lazımdır. Milləti aldatmayır. Haqqı, ədalətin təminatçısı olur. Belə olmaz. Mən dəhşətə gəldim. Sosyal yardım yeri. Adam yok, adam yok. Yok, evin de yok. Mesela bu balacı, oksijen içinde, yatak kanada bir şey var. Yıl verin de zahmet olsa, tanışmışsınız imkanı. Adam, ben canım acı, canım cana prezidenti yoruştur o ne canım? Bana canım, ağzımdan öyleyim. Canım bana. Gel. Hanım, belə dövüm. Ben hakkımı da veririm. Hakkımı. Ben hakkı kim təmin? Hakkı kim təmin? Benim şahımın adam geldi, elindir. Təmin edin yok. Ben de xayiş edirəm. Xayiş edin. Bir azı anası kimi, bir elin anası kimi xayiş edirəm. Hürmetli prezident. 18 yıldan da gəlmə evladım var. 18 yaş tamam olandan sonra onun cezası kesilir. Çünkü ben size xayiş edirəm. Deyirlər ki, sağlam değilsen uşağın, ancak 50 derecesi yoktur. Mən Binəqədidə yaşıyorum. Məmmədov Maksim. Mən ailə qurmamışam. Nəyə görə? Günü 20 manat bazarına. Mən bununla özümü idare edə bilmirəm. Babından öncə nazirliyində olmuşsunuz. Sahibkarı o dəmir yumruğu vursun sahibkarın başına ama mənim maaşımı artırsın. Siz nə istəyirsiniz? Mən nə istəyirəm? İş istəyirəm. Yemək istəyirəm. Paltar istəyirəm. Yox, bununla bağlı xanım. Yemek yok, bütün insanlar istiyor. Siz talebiniz nedir? Ne istiyorsunuz? Talebim yemek. Yok, talebin nedir? Şikayetin var, neyin var, müraciətin var. Harası sen düşünün, harası bana mı? Talebim dolanışacaktır deysen nedir? Dolanışınızla bağlı mı? Sosyal müdafiye lazım. Müraciət edemişsiniz, tabi tabi edin. Hayır, kardeşim. Ayşe olmuştuk, ne gidiyorsunuz? Toplaşma. Sen de koymuşsa tamam. Çekil, boşal. Çekil.